Yemeği hazırdı. Gelin eğleşin. Buyur ana. Yok. Siz ikiniz yiyin. Benim açlığım yoktu. Ha? Onun pişirdiği yemeği yemey olar. Danışım sonra. Onda... Bütün günümü nesfet eləməyi bəs deyil. Axşam da sənə məndən şikayet edir. Bezmişəm artıq aydın. Məndən nə istəyir o? Oğlunu əlindən almağın bəs deyil. Bütün qaynalar demək olar ki belədir. Amma o mənə çox əziyyət verir. Bal kimi həyatımı zəhərə çevirir. Öz evimdə qul kimiyəm. Biraz səbirli ol. Bir çıxış yol taparıq. Ananın evinden getirmişsen de vursundur, vursundur. Göz kaşı eliyip oğlumu da elimden almışsan. Beni danlamaktan yorulmadın ana. Ay kız, sen kimsen ki ben seni danlayayım he? Özünü böyük adam bilmişsen. Özümü böyük saymıram. Ama böyük kim ise hürmet edirim. Hürmetsizliği elemirim ki. Hele bir mene hürmetsizliği eleyeceksen. Cehennem ol gözümün kabağından. Ədilə. Nə olub sənə? Niyə belə qaşqabaqlısan? Sevinç, üzr istəyirəm. Biraz fikirliydim. Eybi yoxdur. Salam Fəruq qardaş. Salam. Necəsən Ədilə? Haralardasın? Evdən bayra çıxmıram ki. Qaynanan qoymur, hə? Nə yaman qəddar adamdır bu. Bezmişəm, ey Sevinç. Canımı boğazıma yığıb. Can, can. Bütün cəmaat ondan danışır. Sənə bir şey deyim, amma məndən eşitməmsən. Nə olub ki? Eşitmişəm qaynanan. Sənin uşağını öldürmək üçün sənə zəhər vermək istəyir. Qurban olum, amma mən sənə deməmişəm, ay yaxşı? Oldu. Sağ ol. Hə, sabah qonşular bizə gələcək. İstəyirsən sən də gəl, biraz eynin açılar. Gələrəm. Ürəyini sıxma. Hər şey düzələcək. Allah böyüdür. Sağ ol, Fəruq qardaş. Sağ ol. Sən küçələrdə sülənəndə mən yeməyi hazırlamışam. Gəl çörəyini ye.
Eşitmişəm qaynana, sənin uşağını öldürmək üçün sənə zəhər vermək istəyir. Aç deyiləm. Hı? Niyə? Allah bilir bayırda nə yemsən. Heç nə yeməmişəm. Amma aç deyilsən, hə? Ah, bağışda, yeməyə axı mən hazırlamışam. Yemək yemə, cəhənnəmə ye, özün bilərsən öl acından. Xanım qız neçə gündür açsızdır. Kimsə ona deyib, yəqin mən onu zəhərləyəcəm. O da heç nə yemir. Bəlkə mədəsi qəbul eləmir ona. Hamiləlikdə olur da belə şeylər, düzdür? O başqasının uşağıdır. Amma sən nə danışırsan? Dediyi və fikirləşirsən? Mən nə dediyimi çox yaxşı bilirəm. O uşaq əgər səndən isə, mən adımı dəyişərəm. Heç minayı olmaram mən. Ana, ayıb dana, bu nə sözlü danışırsan? Özün üçün yeməsən də, uşağımız üçün yeməlisən. Gündə bir dəfə yemək yeməklə bətində uşaq saxlamaq olmaz. Elə mən də özüm üçün deyil, uşağımın sağ qalması üçün yemirəm. Düzün deyim, Aydın. Hı. Mən çox qorxuram. Öz növəsini zəhərləyəcəyi qədər qəddar olmaz. Məncə eləyər. İnsafı, vicdanı, mərhəməti qalmayıb onun. Öz gəlininə namussuz deyən adamdan hər şey gözləmək olar. Nifrət gözünü tutub sənə. Amma məni heç nə maraqlandırmır. Sən ona görə özünü üzmə. İnşallah şuamı sağ-salama dünyaya gəlsin. Sonra bir çarəsini taparaq. Hı? Yaxşı. Vay qızım, heç olmasa bununla ye. Çox sağ olun. Al bunu iç. Səhərin sudu. Sən də sevinç. Nə olub ki? Məni bura zarafat eləmək üçün çağırmısan? Allah sənə ağlı versin. Bu elə belə sudu bəyə. Bunu sənə şəfa verəcəyini düşünərək dua oxumuşam. Zəmzəm suyudur. Sənə faydası olar inşallah.
Bağışda mənə. Mən də elə bildim. Minaya ağlımı başından çıxardıb da bunun. Bütün günü suyla dolanırsan deyə. Elə bilirsən ki, mən də sənə zarafat eləyirəm. Təşəkkür eləyirəm. Duanı suya sübh namazından sonra oxumuşam. Xəstəxanaya gələ bilmədiyim üçün indidən dualarımı sənin üçün oxuyuram. Allah sənə razı olsun, sevincim. İnşallah xeyir olar. İnşallah. Sancıların başlayanda bu su sənə çox kömək olacaq. Xəstəxanaya çatana qədər, bax bunu yolda axıracan içirsən. Bağışlayın, sözünüzü kəsirəm. Mən gedirəm, Sevinç. Oldu. Sən yaxşısan, Ədilə. Elə bir solmusan. Ərə gedməmişdən maşallah yaxşıydın. Hə, qardaş. Sən narahat olma. Hər şey yaxşı olar inşallah. İnşallah. Sağ olun. Ədilə xanım, mən də sizin üçün nahar hazırlamışdım, amma fikirləşdim ki, onsuz da yeməyəcəksiniz. Bu deyil, yemək buradadır. Buyurun, nuş eləyin. Aş, qovurma, bu da salat. Üç qap. Səbir ol, döz bir az, döz bir. Sancılarım başlayan zaman dedilər ki, iç. İç, iç, iç. İşte biraz da iç, biraz da iç. Azdı, kurtaracaq. İnşallah, dedikləri kimi kömək olar. Qardaşım, biraz tez sürdə zəhmət olun. Çatırıq az qalın. İçdə biraz da iç.
Kızım, niye bunu təzyiqi düşmür? Normaldır bu təzyiq. Her şey normaldır. Əslində uyanmalıdır. Bəs niye uyanmır? Bilmirəm. Anestezini çağır, tez elə biraz. Hanım, hələ uyanmayıb xəstə. Xeyr. Bəs körpənin vəziyyəti necədir? O yaxşıdır, onunla bağlı bir problem yoxdur. Oldu xanım. Xanım, xanım oyanın. Ədlə xanım. Ədlə xanım. Ədlə xanım. Ədlə xanım, özünüzə gəlin. Ədlə xanım, oyanın. Təzyiqi çox aşağıdır. Ədlə xanım, Ədlə xanım. Ədlə xanım. Ədlə xanım. Oyanın, oyanın, Ədlə xanım. Ədlə xanım. İç kızım, Sevinç xanımın sənə verdiyi sudur. Tanrı yolunda çox xeyrə vəsil oldu. Bu suyu iç, şəfa tapacaqsan. Çox sağ olun. Oyanır. Çox şükür oyandı. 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 Çox şükür. Çox şükür. Çox şükür. Çox şükür. Ədlə xanım, yaman qorxudunuz bizi. Bəs uşağım hanı? Hər şey yaxşıdır, şükür Allaha. Hər şey normaldır. Təşəkkür edirəm. Gəl, gəl, keçsən. Mən oxşuyur, hə? Ana, ay ana. Salam ana, bax. Rədd elə onu buradan, rədd elə. Ana, bu sənin nəvəndir? O sənə elə gəlir. O sənə elə gəlir. Amma mən bildiyimi bilirəm. Onun bunun uşağını qucağıma götürmərəm. Ay ana, qurban olum, ay ana. Sənə dedim ki, kəs səsini, kəs səsini. Mənə özgənin uşağı lazım deyil. Sənin anan böyümüzdür deyə səsimi çıxartmıram. Amma artıq səbrim qalmayıb. Dediyi bu sözləri heç kim qəbul eləməz. Sakit. Oyanacaq. Mən səni xəstəxanada gözləyə-gözləyə hər şeyi düşündüm. Ən qısa vaxtda ayrı evə köçəcəyik. Ayrı evə? Sabah gedib ev axtaracağım. Deməli, belə oldu oğlum. Bir küçə qızına görə ananı atıb gedirsən. İki ildə işinə demirəm, ay ana. Səninlə yola getməyə çalışırdım. Bir-birinizə öyrəşməyinizi gözləyirdim. Amma nə oldu? O da, mən də, sənin bütün dediklərinə əməl elədik. Amma sənin bu sözlərini artıq bizi bezdirib, ay ana. Ana, bu cür sözləri necə deyə bilər, Bəs vicdan harada qaldı? Hə? Bu elədiyin həm günahdır, həm dayıb. O mənim uşağımdır. Nə qışqırırsan?
Əgər qəbul eləyirsənsə, get. O sənin arvadın, o da sən. Amma sən anana qulaq as. Bir şey var ki, deyirəm oğlum. Məyər dəliyəm? Otur, otur, otur. Bir arvadından soruş gör. Onların bir qonşusu var idi ya. Mən özüm gör. Halal olsun. Bu mürdəşir yumuşun sifətinə sən də dözə bilmədin. Səni də isti yuvandan qaçıracaq bu. Haradaydın? İçmişəm. Eşek kimi içmişim. Rədd ol burada. Nə olub sənə? Sıxılıram. Sıxılıram. Bezmişəm hər şeydən. Başa düşürsən? Dediyim üçün biraz eynim açılsın. Yaxşı, yaxşı, sakit ol. Ki sən də hər şeyi yavaş-yavaş başa düşürsən. Başım ağrıyır Rayana. Xahiş edirəm, sakit ol. Mən pis bir şey demirəm ki. Yaxşı edirsən. Keyfinə bax, yazıqsan. Aydın, nə olub? Əvvəlki kimi deyilsən. Heç nə olmayıb. Nəsə olub axı? Neçə gündür ki, çox dəyişmisən. Mən nəsə səhv eləmişə? Dedim, heç nə olmayıb. Anam niyə hər gün eyni söz deyir, hə? Məndən gizlətdiyim bir şey var. Aydın, nə deyirsən sən? O dolmayan yerdən tüstü çıxmaz. Heç kim dayanan yerdə heç kimə belə şəhər atmır. Aydın, dediklərinə fikir ver. Sən nə dediyini bilirsən heç? Ədilə, bu uşaq məndən deyil. Nə? Sən nə danışırsan? Bu sözləri eşitməkdənsə ölmək yaxşıdır. Bunları məndən soruşunca get anandan soruş. Bunların hamısı yalandır. Soruşuram. Sevincin qardaşınla görüblər səni. Sevincin qardaşı? Fərruh qardaşla? Aydın, mən ona qardaş kimi baxıram. Sən bunu necə düşünə bilərsən? Özün deyirdin ki, subay vaxtı onların evində bitib qalmışdın. İndi nə qardaş qardaş salmısan? Aydın! Ay Allah, nə olar? Kaş bu yuxu olardı. Salam. Salam. İçməyə bir şey verərdiniz də. Bu dəqiqə. Buyurun. Sağ ol.
axşamınız xeyir. Axşamınız xeyir. Mən də içə bilərəm? Əlbəttə. Xanıma da zəhmət olun. Yaxşı. Adım Nadiyadır. Şad oldum, Aydın. Çox yaxşı. Vay, vay, vay. Ürəyim partlayır. Bəs ayrı evə köçəcəkdiniz? Nə oldu? Yoxsa bu boyda Bakıda bir boş ev tapılmadı? Uşaq yatıb. Zəhmət olmasa çıxın. Çox narahatdırsa, götür aparatasının evinə. O da necə vicdansızdır. Heç övladı üçün darıxmır. Yoxsa ona heç nə deməmişsən? Xahiş edirəm, bayıra çıxın. Özün çıx. Gəmidə oturub gəmiçi ilə dava eləyir. Rədd ol mənim evimdən. Sən necə üzdü adamsan? Siz necə insansınız? Mənim necə insan olduğum məlumdur. Belə Aydının anasıyam. Amma sən kimsən? Namussuz! Neynirsən sən? Özümə əksilmiş hiss elədim. Mən səni bəyəndiyim üçün buradasam. Axşam görüşərik. Oldu. Sabah gedirəm mən. Gəlib hər şeyi mənə açdığın üçün sənə təşəkkür edirəm. İnşallah ondan xoşbəxt olarsan. Biraz anangillə qal. Sonra bir ev tutub qalarsan orada. Mən lazım olan qədər pul verəcəm sənə. Həm kirayə pulunu deyərsən, həm də ki gündəlik tələbatını. Yaşadığımız günlərinizə halallığını ver. Mənim halallığım vacib deyil. Vacib olan günahsız bir körpənin atasız qalmağıdır. Şolaqda onu ilə. Yaxşı, gətirəm. Ay, mənim qəhrəman balam. Elə bilirdim, çox sevirsən məni. Bəs nə oldu? Ev tutacaqdı. Xoşbəxt olacaqdı. Gedirəm. İstədiyin oldu. Sən özün öz ərin əlində saxlaya bilmədin. Mən də günah axtarma. Gülə gülə. Elə pis oldum ki, valla. Oğlunu məndən soyutmağına bir şey demirəm. Amma adıma söz çıxartmağını sənə bağışlamayacam. Səni Allaha tapşırıram.
Uşağın bir günahı yoxdur. Amma sən nəyə layiqdinsə, onu da aldın. Mən buna layiq deyildim. Amma sən nəyə layiqsənsə, onu görəcəksən. Elə aydın da, o qadın da. Yaxşı, oldu. Axşam görüşərik. Gülə gülə canım. Səni anamla tanış eləyəcəm. Doğrudan? Ha, axşam səni soruşurdu. Sizlərdə evlənmək adətən ciddilik əlamətidir, hə? Nədir yoxsa sən... Yo, mən razıyam, evlənmək istəyirəm. Bilirsən, əslində mən bunu indi demək istəmirdim. Amma belə alındı da, oldu. Hələlik axşama qədər. Hələlik. Demir istisi döyərlər oğlum. Bu işi uzatma. Təcili məhkəməyə ərizə ver, boşan. Ana, vəkillə görüşdüm. Bir iki gün ərizəni verəcək. Bu da sənə dərs olsun oğlum. Yad qızı bir gün gedəcək. Amma sənə qalan kim olacaq? Anan olacaq oğlum. Bax, hanı ədilə? Düz deyirsən ana. Onun dərdi səri, səni bu evdən çıxarıb ayrı evə aparmaq idi. Səni mənim əlimdən almaq istəyirdi. Nəysə, ay ana, nəysə. İndi mən sənə şad bir xəbər verəcəm. Ana, Nadiya hamilədir. Ha, hamilə? Siz neçə gündür bir-birinizi tanıyırsınız? Əşi, nə fərqi var, Üç aydır. Sabah gətirib ondan sənə tanış eləyəcəm. Ədlədən boşanan kimi onunla evlənəcəm. Dayan görüm, dayan. Bura bax, sən o uşağın səndən olduğunu əminsən? Ədliyə də eyni şey demişdim. O başqa şeydir. Onu təhqir eləmək üçün belə deyirdim. Amma sən yenə də mənim dediyimə qulaq as. Diqqətli ol, oğlum. Ana, təhqir eləmək üçün? Ana, sən neynəmsən? Nə var? Pis oldu bəyəm? Ana, ana, Allah bunu bizim qarşımıza çıxardacaq, ana. Heç nə olmaz. Sən təzə gəlinimi yanıma gətir. Mənə daha heç nə lazım deyil. Yaxşı. Mən gedim. Get, oğlum, get. Sabah axşam gələcəm. Gülə gülə, oğlum, gülə gülə. Mən də səni sevirəm. Bu işləri həll eləyim, tamamilə sənin olacam. Biraz səbirli ol. Hara? Bura? Mən birazdan çıxacam, kluba getməliyəm. Mən də darıxmışam. Yaxşı, gəl. Amma bir saat vaxtım var. Oldu, hələlik. Aydın. Təcrübləndin? Darıxmışdım, səni görmək istədim. Yaxşı elədin, yaxşı elədin. Nə olub Nadiya, məni içəri buraxmaq istəmirsən? Məni içəri buraxmayacaqsan? Kimdir o həyatım? Kimdir bu Nadiya? Eşitdin. Həyatım, sən keç içəri. Deməli, hamısı yalan imiş, hə? Yox, düz idi. Sən axmaqsan. Yalan damısı? Sevgin də, uşağın da.
Məni nə yaman pis aldatdın, Nadya. Yo, yo, uşağım var. Amma səndən deyil. Soyadına salacaq bir adama ehtiyacım var idi. Sən mənim həyatımı məhv elədin. Allahım, mən nə edərim? Bağışlanar mı?